Özümüzü tanıya bilirik mi? Özünü tanımaq fərqində olmaq deməkdir. Mən dəliyəm və ya psixoloqa gedim. Boş-boş işlərlə məşğul olma, uşağı hazırlığa qoy. Özümüzü təqdim edə bilirik mi? O tarixdə oxuyub tarixçi kimi danışa bilmir. Kökü ailədən çıxır. Yeni gözlə, iç baxış gözlə baxmalısınız. Yox, sən bunu bilmirsən, belə olmalıdır. Özümüz haqqında nələri bilirik? Mən bunu birdən deyərəm, yanlış olar. Uşaqlarınıza hüquqlarını da izah etməyə lütfedin. Mən özümdən bu qədər razıyam. Elin sözündə 13.40'da. Çalışaq, kimdə ağıl işıq varsa bunu bölüşək. Yanlış yapmaqdan qorxmasınlar.